Salam, əməkli kanal izləyicilərimiz, ay vaxtınız xeyir olsun. Masazır qəsəbəsi Qurtuluş MTK 93 yaşayış kompleksinin yeni mənzilimiz satışa çıxıb. Mənzil 6 mərtəbəli yani hündür 1-ci mərtəbəsində yerləşir. Ümumi sahəsi 93 kvadrat metrdir. Cəhətin solda belə bir dəhlizimiz mövcuddur. Və geniş eyvanımız var. Hündürlüğü de ki, olduğu kadar, kifayet kadar yani hündürdədir. Görüb üçün bütün pəncərələr, reşotkalar vurulub. Bura mənzilimizin yataq otağıdır. Bol taxtadır, keçmə taxta. İstiş radiatorları quraşdırılıb. Sanitar qovşaqları ayrı-ayrıdır. Törgürüz şu an. Və belə bir geniş zalı var. Mənzilimizin məktəb, bağça yaxın məsafədə yerləşir. İndi mətbəxlə tanış edəcəm sizə. Mənzilimizin mətbəxi də kifayət qədər genişdir. Mətbəx mebeli tam hazır. Və daha belə bir burada eyvanı mövcuddur. Şanistan quraşdırılıb, ADN şikafi olub. Hörmətli kanal izləyicilərimiz, abunə olmağı unutmayın.